Və elə yol nəqliyyat hadisələrindən söz düşmüşkən, açıqlanan statistika ölkədə ölümlə nəticələnən qəzaların ürək açan olmadığı tendensiyasını nümayiş etdirir və yol nəqliyyat hadisələrinin sayı artmaqla həyatını itirən xəsarət alanların da rəqəmlərinin artmasını göstərir. Səbəblər müxtəlif olsa da nəticə qan qaraldıcı təəssüf doğurandı. Elə yenicə sükan arxasına keçən əməkdaşımız Nərgiz Əhmədqızı mövzu ilə bağlı süjetdə yol hərəkəti iştirakçılarından münasibət öyrənib izləyək. Həftə sonu yol nəqliyyat hadisələrində 5 nəfər həyatını itirib. Bəs günah sürücülərdədir, yoxsa piyadalarda? Daxili İşlər Nazirliyinin əməkdaşları qəzaları minimuma endirmək üçün hansı işləri görürlər? Qəzaların minimuma endirilməsindən bağlı Respublikanın bütün şəhər və rayonlarında Dövlət Yol Polis Şöbəsinin bölməsinin əməkdaşları mütəmadil olaraq monitoring, profilaktiki tədbirlər aparır. Bu tədbirlərə radar və digər xüsusi cihazlardan da istifadə olunur. Ümumiyyətlə, baş vermiş yol nəqliyyat hadisələrini analiz etdikdə burada həm piyadaların, həm də sürücülərin məsuliyyətsizliyi üzbatından baş verdiyinə qənaət bəxş gəlmək olur. Yol qaydalarını düzgün rəayət eləmirlər də. Yüksək sürət, təhlükəsizlik kəmərindən istifadə eləməmək. Ən çox birinci qaydalara fikir verilməlidir. İkinci, işkili vəziyyətdə maşın sürülməməlidir. Üçüncü də yüksək sürət. Əsas bunlardır, qəzanın birinci səbəbləri. Bir də indiki cavanlar elə bilirlər ki, istədiyi kimi şəhərin içində maşın sürməlidirlər, onu da fikirləşməlidirlər ki, onlar evdən çıxanda birinci ailələrini fikirləşməlidirlər. Piyadaların diqqətsizliyi, şoförlərimizin diqqətsizliyi, fikir telefonda olmağı, ən çox da bu şirkətlər. Şirkətlər, yəni, proqram bizi məhv eləyir də, belə deyək. Bütün günü ora baxırıq, 1 manat 20 qəpik, 1 manat 40 qəpik, nə bilim, şirkətlər də əsas. Bir də ki, sərnişinlə inansız, yəni bu piyadalar heç maşından qorxmurlar. Mən özüm şəxsən maşından qorxuram ki, ay Allah, cəqə çıxacaqdır biri. Yəni, diqqətsizliyimiz. Diqqətli olmaq lazımdır, əlbəttə ki, prosto piyada da günah var, sürücüdə də günah var da. Sürücü gərək hər şeyə fikir versin, piyada da elədir ki, elə yerdə olur yol verirsən, elə bil ki, bura peşəxoddur, parkdır. Belə keçirlər yolu. Mən onu deyə bilərəm ki, ən çox piyadaların səhvidir. Çünki diqqətli olmaq lazımdır keçəndə. O sürücüdür, gəlir də. Ola bilsin əsəbi gəlir rulundalında. Nəsə, biz özümüz, mən də yol keçən adamam, diqqətli olmalıyıq. Gənə yaşlılar görsəm, baba, mən piyada gedirəm. Çünki bilirəm ki, maşın çoxdur. Mən o cavanlar qədər elə diqqətim də dəqiq olmur. Ona görə də mən məsləhət görərəm ki, hamı qanun qaydaya tabe olsun. Hamı yol hərəkət qaydalarını əməl eləsin. Xüsusilə indi Gəncədə maşın həddindən artıq çoxdur. Artıq qabaqçılara baxanda. Elə piyadaların da səhv var sürücülərində. Onu görürəm ki, qaça-qaça keçirlər yolun arasında. Onu da görürəm ki, bəş sürürlər. Sürücülərin avtomobildə müəyyən dəyişikliklər etməsi, yüksək sürət və ən əsası spirtli içkidən istifadə edərək sükan arxasında əyləşmək, eyni zamanda piyadaların yol keçmə qaydalarına düzgün əməl etməməsi sonda xoşa gəlməz hallara yol açır. Belə ki, sürücülər sürət həddini aşmaqla, manevr qaydalarını pozmaqla, avtomobillərinə konstruksiya dəyişikliyi etməklə ki, bu dəyişikliklər həm sükan idarə mexanizminin, həm əyləc məsafəsinin çoxalmasına gətirib çıxardır. Piyadalar isə öz növbəsində təyin olunmayan yoldan qarşıdan qarşıya keçirilməsi, yolun hərəkət istiqamətində hərəkət etməsi, sutqanın qaranlıq vaxtlarında, xüsusən də yağışlı havalarda tünd geyimlərdən istifadə edir ki, əslində onlar işıq qaytarıcı hər hansı bir rəngdən istifadə etsələr daha yaxşı olar. Bu da qaranlıq vaxtlarda sürücülərin onları daha tez aşkarlanması, daha tez görməsinə gətirib çıxarır. Sükan arxasında əyləşəndə ilk öncə özümüzü, sonra sevdiklərimizi, sonra isə heç tanımadığımız insanların həyatını gözümüzün önünə gətirməliyik. Təyinat nöqtəsinə bir qədər geç çata bilərik. Əsas odur ki, sağlam çataq. Çünki heç nə sağlam yaşamaqdan daha gözəl deyil. Nərgiz Əhmədqızı, Ramil İmranoğlu, Gəncə.